ABŞ-də keçiriləcək prezident seçkiləri Vaşinqtonun köməyindən asılı olan Ukrayna üçün dönüş nöqtəsi ola bilər. Bu qənaətə Bloomberg agentliyində gəlinib, müəlliflər hesab edirlər ki, Donald Tramp seçkilərdə qalib gəlsə, Ukraynanın imkanları kəskin şəkildə azalacaq. Kamala Harrisin hakimiyyətə gələcəyi təqdirdə isə o, Ukraynaya maliyyə yardımı məsələsində Konqresdə razılığa gəlməkdə çətinliklə üzləşə bilər. Xatırladaq ki, 2023-cü ilin sonunda ABŞ-dəki daxili siyasi mübahisələrə görə Ukrayna üçün 61 milyard dolların təsdiqlənməsi 6 ay gecikmişdi və bu sursat təminatı baxımından ölkəyə zərbə oldu. Bu durumda Rusiyanın bütün cəbhə xətti boyunca hücumunu davam etdirdiyini qeyd edən Bloomberg müəllifləri ölkənin taktiki uğurlar əldə edə biləcəyini bildirirlər. Elə rəsmi Kiyev və Avropa rəsmiləri də Trampun qələbəsinin Ukrayna tərəfindən ərazi gücətləri tələbinə gətirib çıxara biləcəyindən narahatdırlar.